Axşamınız xeyir. Diqqət mərkəzinə baxırsınız. Ötən həftə Azərbaycan da Xocalı soyqırımının 30-cu il dönümü qeyd olundu. Xocalı Azərbaycanın qan yaddaşıdır. Xocalı soyqırımı barədə tarixi həqiqətləri biz daim xatırlamalıyıq və bununla bağlı bütün məlumatları dünyaya çatdırmalıyıq. Eyni zamanda biz Xocalı soyqırımını törətmiş şəxslərin cəzalandırılmasına nail olmalıyıq və bu istiqamətdə iştirak davam etdirməliyik. Bu mövzuları müzakirə etmək üçün studiyamıza dəvət etdiyimiz qonaqlarımızı sizə təqdim edirəm. Milli vəkil Nizami Səfərov. Milli vəkil Naqib Həmzəyev. Milli vəkil Ramin Məmmədov və Diasporla İş üzrə Dövlət Komitəsinin şöbə müdiri Leyla Həmzəyeva. Hörmətli qonaqlar, xoş gəlmisiniz. Nizami əm, sizdən başlamaq istərdim. Ötən həftə Azərbaycanda Xocalı soyqırımının 30-cu il dönümü qeyd olundu. Xocalı Azərbaycanın qan yaddaşıdır və biz hər il bu o faciənin il dönümlərini qeyd etməklə sanki dünya bir mesaj çatdırır. Bu ilki anım tədbirlərini necə qiymətləndirirsiniz? Necə keçdi? Ümumiyyətlə Xocalı soyqırımı nə ən ki, Azərbaycan xalqının, Azərbaycan tarixinin, ümumiyyətlə bəşəriyyətin qara ləkələrindən biridir və bizim qan yaddaşımızdır. Xocalı soyqırımından 30 il keçməsinə baxmayaraq bu hadisələr heç vaxt Azərbaycan xalqının tarixi yaddaşından silinməyəcək və növbəti dəfə Bu yürüşün keçirilməsi cənab prezidentin burada iştiraki, hörmətli birinci vitse prezident Mehriban xanım Həriyevanın iştiraki, dövlət rəsmilərinin iştiraki bir daha onu sübut edir ki, biz Xocalını unutmuyoruz və biz səbrsizliklə gözləyirik ki, Adalet zəfər çalacaq və Xocalıda bu qanlı cinayəti, soyqırımı törədən şəxslər ədalət məhkəməsi qarşısında cavab verəcək. Və Azərbaycan Respublikası, Azərbaycan dövləti bu istiqamətdə çox mühüm addımlar atır. Azərbaycan Respublikasının prokurorluğu soyqırımla bağlı iş qaldırıb, bir sıra şəxslər beynəlxalq axtarışa verilib və biz gözləyirik ki, beynəlxalq polis təşkilatı Interpol bu sahədə səmərəli fəaliyyət göstərəcək. Biz ümidvar olduğumuzu bildirmək istəyirik beynəlxalq birlik bu məsələdə bizlə çiyin-çiyinə çalışacaq və Xocalıda soyqırım törədən, bu qanlı cinayəti törədən şəxslər ədalət məhkəməsi qarşısında nəhayət ki, cavab verəcəklər. Xocalını anmaq bizim borcumuzdur. Amma ən əz zamanda bu yürüüşlər və bu, ümumiyyətlə bu kimi aksiyalar bir növ dünyaya mesajdır. Biz bununla dünyaya nəyi göstərmək istəyirik? 1-ci növbədə Xocalı soyqırımının 30 illik ərəfəsində idi və 30 illiyi qeyd olunurdu və biz 30 ildir ki, e, Xocalı faciəsini e, kədərlə anırıq. Ancaq e, bu il e, sonun rikili deyə demək olar ki, biz artıq içimizdə bir qürur var, çünki biz e, ədalətli və ləyaqətli formada qisasımızı almışıq. Ancaq çox düzgün qeyd etdiniz ki, həmin cinayətkarlar mütləq qanun qarşısında cavab verməlidilər. Və bu yürüş bilirsiz ki, 25 illikdə də keçirilmişdi və orada da möhtərəmcə olan prezident, çox hörmətli mehriban Xanıməliyeva və bütün rəsmilər, ictimaiyyət nümayəndələri iştirak etmişdirlər və bu illə 30 illikdə də bu yürüş təşkil edildi. Bilirsiz ki, Azərbaycanla keçilsə də bütün dünyanın gözü Bakıdadır. Yaxşı mənada hər kəsin gözü Bakıdadır və onlar da çox gözəl anlayırlar ki, əgər ölkənin birinci şəxsi və rəsmilər e iqtisadi nümayəndələri bu yuruşda iştirak edirlərsə deməli bunlar sonuna qədər bu prosesləri izləyəcəklər və bütün cinayətkarlar öz ə, cəzasını alacaqdır. Və bununla yanaşı yalnız Bakıda keçirilmədi, bilirsiniz. Əvvəlki dövrlərdən fərqli olaraq artıq ə, əksər dövlətlərdə, hətta Amerika Birləşmiş Ştatlarında belə biz mitinqlər, yuruşlar keçirə bilirik. Antarabangsa biz bunu edə bilmirdik. Yəni bu sadəcə olaraq Bakıda mütləq olmalıdır. Bizim rayonlarımızda, şəhərlərimizdə olmalıdır. Buna parallel olaraq da pandemiya təsiri olsun ki belki də Braziliya imkan vermədi. Mən əminliklə deyirəm ki, növbəti illərdə biz bu tədbirlərin daha böyük miqyasda keçirilməsindən nail ola biləcəyik. Ram mənim sizin buuna bağlı fikirləriniz necədir? Hə bir siz ilk növbədə düşünürəm ki, sadəcə Xocalı faciəsi nəticəsində həyatlarını qurban vermiş və ümumiyyətlə Azərbaycanın suverenliyi və ərazi bütövlüyü uğrunda canlarını bu mübarizədə qurban vermiş bütün Azərbaycanlarımızı bu savaşda bu müqəddəs dəvlətlərdə canlarını fəda etmiş hər birinin xatirəsini, əziz xatirəsini böyük ehtiramla və hörmətlə yad edirik. Paralel olaraq həmkarlarımın dediklərinə bir məqam əlavə etmək istərdim ki, uzun illərdir Azərbaycan dövləti və ümumiyyətlə Azərbaycan ictimaiyyəti Xocalda baş vermiş faciəni dünya ictimaiyyəti tərəfindən tanınması və eyni zamanda də belə beynəlxalq hüquq çərçivəsində soyğurum axdı kimi qəbul olunması üçün sistemli, mütəmadi və kifayət qədər də pragmatik fəaliyyət ortaya qoymaqdadır. Hər kəsə məlumdur ki, artıq biz dünyanın ondan çox dövlətinin parlamenti tərəfindən eyni zamanda bir çox dövlətlərin regional və yaxud yerli idarəetmə orqanları və qanunvericilik orqanları tərəfindən bu hadisəyə bu faciəyə soyqırım və insanlığa bəşərliyətə qarşı bir cinayət kontekstində qiymət verilib. Bu təbii ki Azərbaycan dövlətinin cəmiyyətinin sistemli işinin nəticəsidir. Burada biz bir neçə aspekti xüsusi vurğulamaq istərdim. Birinci təbii ki Azərbaycan cəmiyyətinin bu istiqamətdə sistemli və mütəşəkkil digər fəaliyyəti. Xocalı ədalət kampaniyasının bilirik ki, illər ərzində Ədər Əliyev fondunun birinci vitse prezidenti Leyla xanım təşəbbüsü ilə başladılmış bu hərəkətin artıq nəticəsi olaraq dünya dövlətləri bu hadisəyə öz həm siyasi, eyni zamanda da hüquq müstəvidə qiymət verməyə başlayıblar. Digər tərəfdən təbii ki, Xocalı faciəsinin soyqırmaxtı kimi qəbul olunmasa, eyni zamanda da dünya iqtisaimatı tərəfindən bir mənalı şəkildə tanınması istiqamətində istər vətəndaş cəmiyyəti təşkilatlarının, istər diplomatik nümayəndəliklərimizin və elə diaspor qamidasının nümayəndəsinin iştirakından istifadə edir. Xüsusən də diaspor təşkilatlarımızın fəaliyyətini xüsusi vurğulamaq istəyirəm ki, təbii ki, bax bu vəhdətdən irəli gələn müəyyən bir müsbət nəticələr var. Buna əlavə olaraq və düşünürəm ki, elə dünya ictimaiyyəti üçün də həm mesaj, həm də eyni zamanda da çox ciddi bir siqnal olan ibarətdir ki, Azərbaycan dövləti, xüsusən də dövlət başçısı cənab İlham Əliyev və birinci vitse prezident Meymər Xanım bu məsələyə həssaslıqla hər zaman yanaşmışdılar və son illər bu məsələyə həm də eyni zamanda həssaslıqla yanaşmaqla bərabər hüquqi müstəvidə qiymətləndirmək üçün müəyyən addımlar da atılıb. Ümumilikdə götürsək, Xocalda baş verən hadisələrə dünya iqtisadiatı artıq reaksiya verməkdədir. Artıq bununla bağlı dünyanın müxtəlif ölkələrinin mövqeyi çox aydın və tam şəkildə ortaya qoyulmaqdadır və bu da təbii ki Azərbaycan dövlətinin illər ərzində gördüyü bir daha təkrirdirəm sistemli və mütəşəkkil işinin nəticəsidir. Dilxam Ram elm toxundu tarıh ölkələrdə ə, keçirilən aksiyalara Xocalı adalet kampaniyası çərçivəsində sizdən bu vayda məlumat verməyinizi xahiş edəcəm. Ə, bu il ə, hansı ə, şəhərlərdə keçirildi? Bu il ə, elə bir digərlər oldumu ki, əvvəllər orada keçirilmir idi, amma indi biz bunların keçirilməsindən nail olduq və bu da özü özlüyündə Xocalının vayda həqiqətən dünyaya tanıtılması baxımından mühüm əhəmiyyət kəsb edir. Əvvəla qeyd eləyim ki, Xocalı soyqırımının 30-cu il dövrümü ilə əlaqədar olaraq xarici ölkələrdə fəaliyyət göstərən Azərbaycan diaspor təşkilatları tərəfindən keçirilən tədbirlərlə bağlı Diasporoloji Şura Dövlət Komitəsində də tədbirlər planı hazırlanmışdır və müvafiq tədbirlər planına uyğun olaraq dünyanın 40 ölkəsindən 150 tədbir keçirilmişdir və bu tədbirlərin mahiyyəti və formatına gəldikdə isə müxtəlif formatlı tədbirlərdir. İstər icazəli dinc aksiyalar, yürüüşlər, piketlər, soydaşlarımızın yaşadığı ölkələrin dövlət və hökumət başçılarına, xaricişlər nazirlərinə, beynəlxalq təşkilatlara soyqırım ilə bağlı həqiqətləri özündə əks etdirən bəyanatların, müraciətlərin ünvanlanması, petisiyaların təqdim olunması Xarici kütləvin informasiya vasitələrində məqalələrin dərrc edilməsi, həmçinin təbliğat xarakterli, soqrumla bağlı məlumatlar özündə etibadən, bilbordların şəhər mərkəzlərində, ictimai yerlərdə, magistral yollarda yerləşdirilməsi, LED ekranlı nəqliyyat vasitələrində şəhər boyu yürüş etdirilməsi və digər xarakterli tədbirlər buna misal göstərməyə olar və bu tədbirlərin təşkilində Dünya Azərbaycanlıları sözün əsl mənasında birlik, həmrəylik və əsl mütəşəkkillik ortaya qoydular və bütün imkanlarını səfərbər etdilər. Burada xüsusilə dünyanın 130 diaspor təşkilatını özündə birləşdirən 30 ölkəni əhatədən 14 koordinasiya şurası, Almaniya, İspaniya, Estoniya, Macaristan, Türkiyə, Ukrayna, Gürcüstan və digər ölkələrdə uğurla fəaliyyət göstərən ümrüklükdə 12 ölkədə 16 Azərbaycan evi Həmçinin ölkəmizin birinci vitse prezidenti Mehrəban xanımın təşəbbüsü ilə soydaşlarımızın kompakt yaşadığı yerlərdə təsis olunmuş Qarabağ adlı həftə sonu məktəbləri. Dilxam özü sizə bu tamaşaçılarımıza aydın olsun. Bu görüntülər Ağevin qarşısındadır, Vaşinqtondur. Bəli, 26 fevral tarixində Ağevin qarşısında təşkil olunmuş bir aksiyadır. Ümum Amerika Xocalı mitinqi adlanır bu aksiya. Bu aksiyada təkcə Azərbaycan diaspor təşkilatları deyil, eyni zamanda ölkəmizə dost münasibəti bəsləyən xalqların nümayəndələri də iştirak etmişdir və əllərində plakatlar tutan soydaşlarımız Xocalıya ədalət tələb edirik, Xocalı soyqırımına ictimai siyasət hüquqi qiymət verilməlidir, Qarabağ Azərbaycandır ki mücahidlə səsləndirmişdir. Həmçinin aksiyanın sonunda Azərbaycan muğamının sədaları altında müşarlar birlikdə səsləndirildi. Təkçi Azərbaycanlılar dəl burada Amerikanın özündən olan iqtisai, siyasi xadimlər, jurnalistlər, tələbələr belə qoşulmuşdu və xüsusi qeyd etməliyəm ki, bu ilk aksiya deyil. 2019 və 2020-ci illərdə də müvafiq olaraq birinci Belçikanın paytaxtı Brüssel şəhərində 800 nəfərlik iqtisad bir nümayəndəsinin iştiraki ilə baş tutmuşdu. Birinci Ümü-Avropa Qarabağ mitinqidir və ikinci mitinq isə Almaniyanın paytaxtı Berlin şəhərində Brandenburg qapısı önündən Paris meydanında 1300 nəfərlik izdihamlı bir mitinq idi və bu mitinq isə sadəcə üçüncü mitinq, lakin mahiyyət etibarı ilə Ümum-Amerika Xocalı mitinqi kimi adlandırıldı. Nizaməm adlandı. siz də səfiləmirəm siz Türkiyədə iştirak edənmisiniz bu cür aksiyada? Qardaş ölkədən eş qarşılandı. Tamamilə doğrudur. Türkiyədə Xocalı soyqırımı ilə bağlı, 30 illiklə bağlı silsilə tədbirlər həyata keçirilirdi və mən və mənim hörmətli həmkarım Anar Məmmədov Ankarada Cumhurbaşkanının külliyəsində möhtəşəm bir tədbirdə iştirak etdik və bu tədbir əvvəllər keçirilmiş tədbirlərdən nə ilə fərqlənirdi? Burada əsasən Türkiyənin təhsil ocaqlarını, elmi mərkəzlərini təmsil edən insanlar toplaşmışdı və çox ciddi burada fikir mübadiləsi aparıldı. Ümumiyyətlə beynalxal hüququ kontekstdə bu məsələlər necə qiymətləndirilməlidir? Biz nə etməliyik ki, həqiqətən dünya bir daha aşılayaq və sübut eləyək ki, burada törədilən əməllər beynalxalq cinayətdir, burada törədilən əməllər məs soyqırımdır. Çünki bu çox mühüm bir hüquqi məqamdır. Və mən ümidvar olduğumu bildirirəm ki, biz hörmətli bizim türk həmkarlarımızla bir yerdə bu istiqamətdə çalışacağıq. Çünki burada həm Türkiyənin, həm Azərbaycanın maraqlandıran Azərbaycanı maraqlandıran bir çox hüquqi və xüsusilə də Beyinəal xalq hüquqi məsələlər var. Çünki Xocalıda törədilən soyqırım bu təkcə Azərbaycan xalqına qarşı yönələn bir soyqırım deyil. Bu Ermənlərin 200 il ərzində həm Azərbaycan xalqına qarşı, həm də türk xalqına qarşı, türk xalqlarına qarşı həyata keçirdiyi etnik təmizləmə və soyqırım siyasətinin məntiqi nəticəsidir. Yəni Xocalı bir simvoldur. Əlbəttə ki, əlbəttə ki, Xocalı bir simvoldur və türk dünyası bu cür soyqırımları unutmamalıdır və hər vəcrlə biz çalışmalıyıq ki, bu cinayəti, bu qanlı cinayəti törədənlər ədalət məhkəməsi qarşısında cavab versin. Bir beysin. də burada bir məsələ bu var, var ki, yəni türk qardaşlarımızın bu sahədə çox böyük təcrübəsi var. Bilirsiniz, Türkiyədə də məsəl bir əsrl bundan qabaq Çoxlu sayda ermənlər bu vəhşilikləri törətmişlər. Sarıqamışda, Vanda, daha sonra Azərbaycan ərazilərində Gəncə, Şamaxı, Bakı, Təbrizdə, Urmiyədə və digərlər. Yəni həqiqətən də türk ə, alimləri və türk qardaşlarımızın bu sahədə təcrübəsi var və onlar neçə illərdir məhz bu erməni ə, lobisindən bir mübarizə aparırlar. Yalançı uydurma bu tarixi tamamilə alt üst etmək istəyirlər. Həmçinin burada bir məsələ var, bu təbliğatla bağlı bir əlavə deyim ki, təsəvvür edin, bu il iş o qədər yaxşı təşkil olunmuşdu ki, hətta baxmayaraq ki, bu gün Ukrayna da müharibədi, döyüşlər gedir. Vəziyyət heç də yaxşı deyil. Ancaq 26 fevral tarixində Ukraynanın əksər şəhərlərində Xocalı faciəsini bəhs edən billboardlar e, var idi. Yəni bu da istərsəməz adamı düşündürür ki, yəni bax məraq ki, orada vəziyyət o qədər, qədər qəlizdir, çətindir, döyüş gedir. Ancaq e, orada bizim Gaspar təşkilatları bu məsələni unutmuyublar və Xocalı faciəsi Ukraynada. Mən anırsam. bir məsələni Buyurun. də xüsusi qeyd eləmək istəyirəm. Ankarada keçirilən tədbirdə Bizim türk həmkarlarımız üçün də tam yeni olan bəzi fikirlər səsləndi. Məsələn, mən uzun illərdir ki bu soyqırım problemini araşdırıram və öz çıxışımda orada bir çox maraqlı bir faktı qeyd etdim. Yəni bu fakt geniş ictimaiyyətə məlum deyildi. 1916-cı ildə Amerika'nın dövlət katibi Robert Lansing Abraham prezidenti Woodrow Wilsona bir məktub ünvanlayır və həmin məktubda 1914-15-ci illərdə Osmanlı Türkiyəsi ərazisində baş verən hadisələrlə bağlı Türk Osmanlı hökumətinə bərait qazandırır və birbaşa orada göstərir ki, Ermənilərin yaşadığı ərazilərin münaqişə zonasında yerləşdirilməsi, olması və erməni əhalisinin Osmanlı dövlətinə, Osmanlı hökumətinə ehtinatsız münasibət bəsləməsi Osmanlı dövlətinin həyata keçirdiyi tədbirlərə bəyanat qazandırır. Və mən həmin tədbirdə Robert Lensingin məktubunun bir nüsxəsini də nümayiş etdirdim və tam səmimiyyətlə deyirəm ki, bu yeni bir məsələ idi və biz bu istiqamətdə türk kolleqalarımızla işimizi davam etdirəcəyik. Ram müəllim, biz beynəlxalq hüquq məsələsinə mütləq qaydayacağıq. Mən bir məsələnin üzərində diqqətimizi cəmləşdirməyinizi xahiş edirəm. Bu il Həmçinin Ağdamda da yürüüş oldu və ağdam məşrənin qarşısında da ə, aksiya keçildi. Və eləcə də bir sıra Qarabağ-ın işğaldan azad edilmiş kəndlərində azan səsi verildi. Bunun biriqamızın mənası var. Bu bir simvoldur. Siz elə gəlməyin çünki ötən illərdə belə şey olmamışdı. Birincisi siz ə, rəmzi məna daşıyan son illərdə ə, bir çox hadisələr yaşa yaşamaqdayıq. Həmkarlarım ə, Azərbaycan, ə, Türkiyə, diaspor təşkilatları arasında mövcud bugünkü ortaq fəaliyyətdən müəyyən mənada söz açdılar. Bir məsələni sizin suala birbaşa cavab vermədən öncə bu da düşünürəm ki, çox böyük bir rəmzi və böyük mahiyyət kəsb edir. Azərbaycan və Türkiyə diaspor təşkilatları illərdir birgə strateji çərçivəsində fəaliyyət göstərdilər. Hələ 2007-ci ildə biz Azərbaycan və Türkiyə diaspor təşkilatlarının birgə strategiyasını qəbul edərək birgə forumların keçirilməsinə start verilib. Yəni Azərbaycan dövləti hələ sadəcə bu son illər deyil, ümumiyyətlə müstəqilliyimizi bərpa etdikdən sonra ilk günlərdən əsas prioritet istiqamətlərdən biri Azərbaycan diasporunun mütəşəkkiliyi və eyni zamanda da dünya xalqlarının diasporu ilə birgə əməkdaşlığının qurulmasına gönərmişdi və Azərbaycan-Türkiyə diaspor təşkilatlarının və düşünürəm ümumiyyətlə ə, rəmzi mənada çox böyük əhəmiyyət kəsb edən məsəl şo bəyanatmasının bəndlərindən biri Azərbaycan Türk diasporlarının birgə fəaliyyətindən bəs edən bir məqamdır. Bu da ona dəlalet edir ki, biz dövlətlər olaraq diaspor fəaliyyətinə əhəmiyyət və mahiyyət baxımından daha çox diqqət ayıracağıq və qarşıda gələn illər ərzində düşünürəm ki, bu fəaliyyətin geniş təzahürünü həm Azərbaycan da, həm Türkiyədə eyni zamanda da elə dünya müstəvisində hər birimiz şahid olacağıq. Burada hər iki dövlətin müvafiq dövlət qurumlarına üzərinə də böyük bir missiya düşür. Məs Qarabağda bu ərəfədə rəmzlərlə dolu addımları qeyd etdikdə mən düşünürəm ki, böyük qayğısının bir tərkib hissəsi olan zamanında işğal olunmuş evləri tamamilə dağıdılmış, ümiyyətlə həyat anlayışından çox uzaq olan, insanlıqdan çox uzaq olan realizm ağları ilə dolu addımların nəticəsində o ərazilərdə əm soydaşlarımızın dədəbaba torpaqlarından də dərgin düşməsi, eyni zamanda da bütün tarixi mədəni irsimizin dağıdılması faktlarına baxmayaraq, bu gün Azərbaycan israrla, inadla və çox sistemli şəkildə böyük qayışıa start verib, böyük qayışığı həyata keçirir və ə, qeyd etdiyiniz Ağdamda azan səslərinin ə, eşidilməsi, xüsusən də sükut dəqiqələrindən öncə ümiyyətlə yürüşün keçirilməsi bir daha onu göstərir ki, Azərbaycan bir tərəfdən ə, tarixinə böyük hörmətlə, tarixinə böyük ə e etimatla yanaşır. Eyni zamanda da müəyyən reallıqlıqlardan irəli gələrək istər hüquqi, istər siyasi reallıqlıqlardan riyali gərəkdə öz tarixindən e misalları nümunə götürərək dünya iqtisaimatına, öz cəmiyyətinə, öz dövlətinin çox güclü səviyyədə təqdim etməkdədir. Və Qarabağda azan səsinin sə e eşidilməsi, səsləndirilməsi mən düşünürəm ki, müəyyən mənada dünya iqtisaimatına bir mesajdır ki, e biz müxtəlif çətinliklərə baxmayaraq bizə qarşı zamanında agressiv, cinayətkar əməllərlə dolu siyasəti yürüdmələrinə baxmayaraq, biz dünya barış elementlərindən biri olan azan və digər elementlərdən istifadə edərək dünya ictimaiyyətinə bir barış mesajı veririk. Biz barışçıl bir dövlətik, barışçı bir cəmiyyətik, amma Mütləq mənada da tariximizə böyük hörmət və etimatla yanaşmaq. Bilirsiniz ki, Xocalı e, soyqırımına bağlı təbliğat işlərində gənclərin üzərinə çox böyük iş düşür. Keçən il biz e, Xocalı soyqırımının il dönümündə biz e, Türkiyədə olduq. Gənçlar fondu təşkil etmişdi və Ayasofiyada süf namazı və orada ayinlər oxundu və orada böyük bir aksiya keçirildi. Bu il isə Türkiyə Gənçlər Vakfı Məs Bakı şəhərinə gəldilər və burada həqiqətən də konqres mərkəzində çox böyük bir tədbir oldu və bu onu göstərir ki Türk və Azərbaycan diaspor təşkilatları kimi, gənclər təşkilatları da bir arada məhz başımıza gətirilən bu bəlaların xüsusilə də Xocalı faciəsinin dünyaya tandırılması, gənc nəsli aşlanmasında çox böyük, böyük bir yük öz üzərinə götürüb və bunu şərəflə yerinə yetirirlər və mən düşünürəm ki, biz qətiyyən dayanmamalıyıq və bütün təşkilatlar və xüsusilə də gənclər təşkilatları bu məsələdə aktivik nümayiş. Dilxam, Xocalı soyqırımının dünyada tandırılması baxımından dünya mediasının rolu əvəzsizdir. Yəni biz mümkün qədər edə etməliyik ki, dünya mediası Xocalı ilə bağlı mümkün qədər çox yazsın, danışsın, bu məsələni qaldırsın və bu bizim işimizin ancaq xeyrinədir. Bu il dünya mediasında Xocalı soyqırımı ilə bağlı yayılan məlumatları necə qiymətləndirirsiniz? Ümilikdə qeyd etməliyəm ki, Vətən müharibəsindən sonrakı bir dövrdə artıq Azərbaycan diaspor təşkilatlarının fəaliyyət istiqamətlərində də yeni bir dövrün əsası qoyuldu desək, zənnimcə yanılmarıq. Çünki artıq məlum oldu ki, diaspor təşkilatları daha çox xarici media ilə işləməli və əlaqələr intensiv bir faza keçməlidir və belə də oldu, xüsusilə soydaşlarımızın xarici kiv nümayəndələrlə əlaqələr daha da genişləndirildi və bu ildə məhz 30-cu il dönümü ilə əlaqədar olaraq dünyanın bir çox ölkəsində aparıcı kütləvi informasiya vasitələrində soyqırılma bağlı məqalələr dərc edilmişdir. Ukrayniyada, İtaliyyada... də... xüsusən də Rusiya mətbuatında, Rusiya mətbuatı əvvəllər bu məsələlər ilə bağlı bir qədər fərqli, bəzən isə susqun mövqeyini müşahidə edirdi, amma bu il elə belə daha çox oldu və daha kəsərlə oldu. Siz daha kəsərlə oldu. Həmçinin təkcə Rusiya da deyil, Ukrayniyada eyni zamanda Türkiyə, Gürcüstanda, İtaliya, Rumıniya, Balqanistan, Serbiya İspaniya isveçrə, Almaniya mətbuatında da küllü belə deyək külliyyatlı bir məqalələr də yerdilmişdi və bit 30 ildir artıq Dünya Birliyi tərəfindən soyqırma hüququ siyasi qiymət verilmir və bununla bağlı əməli iş görülməlidir, daha aktiv fazada media ilə iş görülməlidir deyə çağırışlar özünü əks etdirirdi. Soydaşlarımızın özlərinin də təbii ki müəllifliyi ilə çünki dünya azərbaycanlılarının içində təbii ki müxtəlif peşə sahələrin olan azərbaycanlılar var ki, onların özləri də kitibdə təmsil olunur və onların müəllifliyi ilə eyni zamanda Azərbaycan dost münasibəti bəsnəyə xalqların əlbəttə bu məqalələrdə dəgicidir və dövlət komitəsinin təşəbbüsü ilə bu il onduki ölkədən 27 nəfər jurnalistin Azərbaycan səfəri təşkil olundu və burada Amerika Birləşmiş Ştatları, Ukrayna, Moldova Türkiyə, Gürcüstan, Malayziya, Yaponiya, Əlcəzayir, Misir və digər ölkələrdən olan jurnalistlər də var idi. Onların çox zəngin bir proqramı var idi. Onların Şuşada, Ağdamda, Füzulidə görüşləri təşkil olundu. Azərbaycan müxtəlif dövlət qurumları ilə görüşləri, ana-əməkdaşlarla görüşləri təşkil olundu və bu səfərlərin mahiyyəti ondan ibarətdir ki, artıq həmin şəxslər işğaldan azad olunmuş ərazilərə səfər edərək Ermanı vandalizminin canlı şahidi olurlar və geri qaytdıqlarında artıq yaşadıkları ölkələrin kütləm formasiyası vasitəsilə müsahibələri təşkil olunur, istər məqalələr dərc olunur. Eyni zamanda total platform üzərindən sosial şəbəkə hesablarından da aidiyyəti qurumları və şəxsləri təqidərək öz mesajlarını ötürücü mesajlarını dünya birliyinə çatdırmış olurlar. Nizam mən bu bir əlavə edəcəm. Əslında bu 30 illik müddət ərzində hər bir Azərbaycanlının yaşadığı yerdən və çalışdığı sahədən asılı olmayaraq bir strateji vəzifəsi var idi. O da ondan ibarət idi ki, işğal altında olan ərazilərimizi tezliklə ə istər hüquqi nöqteyi nəzərdən, istər digər aspektlərin istifadəsinin nəticəsində azad etmək. Və bu, bu 44 günlü müharibənin nəticəsində torpaqlarımız işğaldan azad olunduqda belə bir fikir formalaşa bilərdi ki, dünyada yaşayan azərbaycanlıların, Azərbaycan diaspor təşkilatlarının qarşısında duran strateji vəsivə artıq həll olunub, reallaşıb və diaspor təşkilatlarının qarşısında hər hansı bir icra olunacaq bir məsələ qalmayıb. Amma burada diaspor komitəsinin məxsus bir fəaliyyətini vurğulamaq istərdim ki, məs bu dövrə də çox ıı, aydın və çevik bir şəkildə transformasiya baş verməsinə nail oldular və dünya diaspor təşkilatları qarşısında, Azərbaycan diaspor təşkilatları qarşısında. Sadəcə olaraq 30 illik işğaldan əziyyət çəkmiş bir xalq dövlət kimi deyil, artıq qalıb dövlətin qarşısında duran vəzifələrinə uyğun olaraq təbliğat sistemini qurdular və burada Leyla Xan bir çox məsələləri qeyd elədi, amma sosial mediadan izlədiyimiz bir hadisə də ondan ibarət idi ki, dünyada yaşayan gənc azərbaycanlıları Məskə qarabağə, Şuşaya dəvət edib onların səfərlərinin təşkil olunması mahiyyəti ondan ibarətdir ki, artıq xaricdə yaşayan yeni nəsil müasir texnologiyalı biliklərə sahib olan o ölkələrin vətəndaşını dilini bilən gənclərimizin gələcəkdə Xocalı və digər hadisələrin təbliğində birbaşa həmin yerlərdə şahid olmaqla təbliğat sistemini qura bilirlər və ona görə düşünürəm ki, bax bu transformasiyada həm Azərbaycan daxili üçün, həm də xaricdə yaşayan azərbaycanlılar, azərbaycanlılar üçün çox mühüm bir hadisə idi. Biz <laughs> Azərbaycanlılar və Azərbaycan üçün Xocalı soyqırımının söhbət yalnız Xocalı soyqırımından getmir. Ümumiyyətlə azərbaycanlılara qarşı cinayət törətmiş erməni separatçılarının, erməni siyasi və hərbi liderlərinin cəzalandırılması çox prinsipal və çox vacib məqamdır. Və bu il Xocalı soyqırımı ərəfəsində Respublika Prokurorluğunun bir bəyanatı səsləndi bu Serg Saksyan və Robert Koçagyanın bağlı. Ondan dəvəl Əray Karutyana bağlı olmuşdu. Necə hesab edirsiniz? Bu və adını çəkmədiyim digər şəxslərin məsuliyyətə cəlb olunmasına nail ola biləcəyikmi? Bu çox mühüm bir məsələdir. Ümumiyyətlə 2-ci dünya müharibəsindən sonra Dünyanın müxtəlif nöqtələrində törədilən soyqırım, insanlıq əleyhinə cinayətlər, müharibə cinayətləri ilə bağlı beynəlxalq birliyin əsas prinsipial mövqeyi ondan ibarət idi ki, bu cinayətləri törədən şəxslər ədalət məhkəməsi qarşısında cavab verməlidir və bu beynəlxalq cinayətlərə görə cəzasızlıq aradan qaldırılmalıdır. Sizin sualınıza mən biraz geniş prizmadan baxmaq istərdim. Ümumiyyətlə bu o, soyqırımla bağlı və Azərbaycan ərazisində törədilən soyqırımlarla bağlı, Xocalı soyqırımı ilə bağlı müxtəlif dünyada müxtəlif hüquqi yanaşmalar var. Bir sıra hallarda bunu qətliam da adlandırırlar, bəzi hallarda insanlıq əleyhinə cinayət də adlandırırlar, ancaq burada çox dəqiq bir hüquqi mövqe var. Nəzərə almaq lazımdır ki, ilk dəfə soyqırım termini 1944-cü ildə Amerika Birləşmiş Ştatlarının Müdafiə Nazirliyində çalışan Rafael Lemkinin 44-cü ildə Vaşinqtonda dərc edilmiş kitabında öz əksini tapmışdır. Bu kitab işğal olunmuş Avropada faşist idarə etməsi monoqrafiyasında ilk dəfə olaraq əksini tapdı. Sonradan Rafael Lemkinin iki əsərində 1946-cı ildə American Scholar jurnalında dərc etdi soyqırım cinayəti və 1947-ci ildə American Journal of International Law jurnalında dəddi soyqırım beynəlxalq hüquqda bir cinayət kimi. Nuremberg tribunalının nizamlamasında bu cinayət öz əksini tapmadı. Yalnız II Dünya müharibəsindən sonra Birləşmiş Millətlər Təşkilatının 46-cı ildə keçirdiyi ilk sessiyasında qəbul etdiyi qətnamədə öz əksini tapdı və sonradan 1948-ci ilin dekabr ayında soyqırım cinayətinin qarşısının alınması və onun cəzalandırılması haqqında konvensiya qəbul edildi və beləliklə də soyqırım cinayəti beynəlxalq hüququ dövrüyə daxil edildi. Bu məsələ ətrafında əlbəttə ki, geniş müzakirələr aparmaq olar, ancaq mən çox mühüm bir hüquqi məqama diqqət yetirmək istərdim. Xocalıda baş verənlər qeyd etdiyim kimi müxtəlif prizmalardan yanaşılır və sırf hüquqi baxımdan ancaq bir mənalı olaraq qeyd eləmək lazımdır ki, Xocalıda törədilən cinayət məs soyqırımdır. Bu cinayətə qətliam əmək nə dərəcədə düzdür? Yəni hüquqi cəhətdən bunu dəyərləndirmək lazımdır. Ümumiyyətlə qətliam kütləvi şəkildə insanların qətli yetirilməsi, öldürülməsidir amansızlıkla. Və qətliam dedikdə nəzərə almaq lazımdır ki, qəsdən adam öldürmə və qətliam 3 beynəlxalq cinayətin tərkib hissəsidir. Həm soyqırımın, həm insanlıq əleyhinə cinayətlərin, həm də müharibə cinayətlərinin soyqırım cinayəti çərçivəsində tək qətliyam törədilmir. Ümumiyyətlə soyqırım iki mühüm komponenti əhatə edir. Bioloji soyqırım və fiziki soyqırım. Fiziki soyqırım bu məs qətliyamdır, insanların qətlə yetirilməsidir. Bioloji soyqırım Bir etnik qrupa identifikasiya edilən etnik qrupda məxsus olan uşaqların digər etnik qrupa verilməsi, etnik qruplar çərçivəsində, milli qruplar çərçivəsində doğuşların qarşısının alınması və onların yaşama üçün qəbul edilmə şəraitinin yaradılması sadəcə bu əməlləri soyqırım kimi dəyərləndirmək üçün burada ən mühüm məqam niyyətdir. Yəni bütün bu əməllər təknik milli dini irqi qrupların qismən və ya bütövlükdə məhv edilməsini ətibar edir. Bundan fərqli olaraq müharibə cinayətləri çərçivəsində törədilən qətliam insanların qətli yetirilməsi bu müharibə cinayətidir və bu müharibə cinayətləri müvafiq plan və ya siyasət çərçivəsində törədilir və beləliklə də beynəlxalq humanitar hüququn fundamentini, əsasını təşkil edən 4 Cenevra konvensiyasının pozulmasını əhtiva edir. Bu halda qətliam müharibə cinayətidir. Əgər qətliam insanlıq əleyhinə cinayətlərin tərkib hissəsidirsə, bu halda qətliam və qəsdən insanların öldürülməsi mülki əhaliyə qarşı sistematik və iri miqyaslı hücumların tərkib hissəsidir. Əgər diqqətə azən istisə, burada bu 3 cinayəti bir-birindən fərqləndirən Soyqırımda olan, soyqırım cinayətində özünü biruza verən etnik, dini, irqi qrupların qismən və ya bütövlükdə məhv etmə niyyətidir. Burada digər bir mühüm sual ondan ibarətdir ki, bu cür insanlar necə cəzalandırılmalıdır? Əlbəttə ki, ən arzu olunan variant həmin şəxslərin istər Koçaryan olsun, istər Sarkisyan olsun, istər bu cinayəti törədən erməni silahlı qüvələrindən mənsub olan digər şəxslər olsun, erməni millətçiləri olsun Bunların Azərbaycan Respublikasına gətirilib, Azərbaycan Respublikasına ekstradisiya edilib, Azərbaycanın məhkəmələri qarşısında cavab vermələridir. Nəzərə almaq lazımdır ki, bütün bu şəxslər beynəlxalq axtarışdadır. Ancaq çox təəssüf ki, beynəlxalq birlik Jugoslaviya, Ruanda, Sierra Leone digər dövlətlərə münasibətdə göstərdiyi israrlığı Azərbaycana münasibətdə göstərmir. Nəyə görə Yuqoslaviyaya üçün, Ruandə üçün xüsusi tribunallar yaradıldı. Ad hoc tribunallar yaradıldı. Nəyə görə belə bir tribunal Azərbaycan üçün yaradılmadı? Mən dəfələrlə bu faktı qeyd eləmişəm. 2005-ci ildə Livanın keçmiş baş naziri cənab Rafiq Xəriri və onun müşahidə edən 24 şəxs qətli yetirilir terror aktı nəticəsində. Bu qətildən 1 gün sonra, cəmi 1 gün sonra BMT-nin Təhlükəsiz Şurası toplanır, xüsusi qətnamə qəbul edir və qısa müddətdə Livan üçün, bu cinayətin istintaqı üçün və onu törədən şəxslərin cəzalandırılması üçün xüsusi bir tribunal yaradılır. Siz diqqət edin. Bir nəfərin qətli ilə bağlı xüsusi tribunal yaradılır. Nəzərə almaq lazımdır ki, Azərbaycan ümumiyyətlə Erməni terrorundan əziyyət çəkən bir dövlət kimi terror aktını harda törədilməsindən aslı olmayaraq onu qınayır ancaq nədən beynalaxalq birlik Xocalı soyqırımı ilə bağlı belə israrlıq nümayiş etdirmədi. Bu şübhəsiz ki, beynalaxalq səviyyədə mövcud olan ikili standartların bariz nümunəsidir. Bu halda biz nə edə bilərik? Nəzərə almaq lazımdır ki, soyqırım konvensiyasına 48-ci il tarixli konvensiyasına uyğun olaraq bu cinayəti törədən şəxslər hansı vəzifəni tutmasından aslı olmayaraq ədalət məhkəməsi qarşısında cavab verərlər. İstər dövlət başçısı olsun, istər baş nazir olsun, əvvəllər bu postu tutmuş yaxud da hazırda bu postu tutan adamlar olsun, bunlar beynalaxalq cinayət hüququna görə bu cinayətə görə cavab verməlidir. Və burada ən mühüm məqamlardan biri ondan ibarətdir ki, BMT 1968-ci ildə müharibə cinayətləri və insanlıq əleyhinə cinayətlərə münasibətdə müddətlərin tətbiq edilməməsi ilə bağlı xüsusi bir konvensiya qəbul edib beləliklə də soyqırım, müharibə cinayətləri, insanlıq əleyhinə cinayətlərə heç bir müddətlər tətbiq edilmir. Yəni biz əvvəl axır üz istədiyimizdən ayrı ola bilərik. Bəli, heç, sadəcə heç. sadəcə bir nümunə də gətirəm. 1947-ci ildə Fransanın məhkəməsi qıyabi məhkəmə baxışında Leon Gestapasın rəhbərliyi edən Klaus Barbie-ni məhkəmə etmişdi. Və Klaus Barbie yalnız 1983-cü ildə Boliviyadan ekstradisiya olunmuşdu fransız. Yəni bu bir daha onu göstərdi ki, bu cür cinayətləri törədən şəxslər harda olmasından aslı olmayaraq gec-tez layiq olduqları cəzaya çatacaqlar. Siz sözünüzə qüvvət elə Azərbaycan da 44 günlük müharibə zamanı elə həmin BMT-nin qəbul etdiyi dörd qatnaməni icra edən zaman elə keçirilən ermənlilər arasında 2 nəfərin Xocalı soyqırımının törədilməsində əlinin olduğu şübhəsi ilə saxlanıldı. Məhkəmə läkis gəldi və həmin iki erməni hal-hazırda Azərbaycan cəza çəkmə müəssisəsində Xocalıda törədimiş cinayətlərə görə cəzasını çəkməkdədir. Və mən əminəm ki, bu gün Şirx Aksyanşun da var, Robert Kaşıryanşun da var və digərləri çündə var. Bununla mənim sizin bu ilə bağlı fikrim. Nizam müəllim çox ətraflı hüquqi aspektdən Xocalıda baş vermiş fəygənin beynaxaq iqtisadiyyat və hüquq tərəfindən soyqırım kimi qəbul olunmasına dair həm əyani, həm də zamanında da nəzəri nöqteyi-nəzərindən öz mülahizələrini söylədi. Əlavə olaraq bir məqamı vurğulamaq istəyirəm ki, elə Nizam Məhəmmədovun sonuncu fikri ondan ibarət idi ki, təbi, hüquqi prosedurlar baxımından baxmayaraq ki, bəşəriyyət tarixində insanlara qarşı törədilmiş soyqırım faktları kifayət qədər çoxdur, ancaq hüquq müstəvidə bunlara yanaşma məs 2-ci dünya müharibəsindən sonra formalaşır və Çox az sayda soyqırım faktları ilə bağlı istər beynəlxalq hüquq çərçivəsində ist və xüsusən də beynəlxalq tribunalların qurulması nəticəsində məhkəmələrin prosesində bunlara hüquqi qiymət verilib. Təbii, Azərbaycanın ərazisində baş vermiş çoxsaylı Azərbaycanlılara qarşı soyqırım aktlarının hüquqi nöqteyi-nəzərdən qiymətləndirilməsi üçün müəyyən prosedurlar mövcuddur. Bu prosedurlar ilkin nöqteyi-nəzərdən istər beynəlxalq cinayət məhkəməsinin öz ə çə səlahiyyət çərçivəsində yaratdığı pretsidentlər, ondan öncəki hər hansı bir tribunalın qurulması beynəhəqiqət hüquq nöqteyi-nəzərindən təcrübə ə, əldə olunmasına baxmayaraq, praktiki nöqteyi-nəzərindən bunların icrasında kifayət qədər ciddi sıxıntılar var və bu sıxıntılar hüquqi nöqteyi-nəzərindən deyil, daha çox siyasi müstəvidə formalaşmış sıxıntılardır. Biz bir çox hallarda ə, bir gün ərzində baş vermiş hadisələrə beynəhəqiqət ictimaiyyətin qısa müddət ərzində istər qətnamə, istər hər hansı bir siyasi addımın atıldığını şahid oluruq. Digər tərəfindən illə Azərbaycan nümunəsində 30 il ərzində qəbul olmuş 4 qətnamənin icrasının Azərbaycan öz real siyasətə keçməməsinə qədər kağızda qaldığını da şahid olmuşuq. Bu prosedurlar təbii ki, biz beynəlxalq tribunalın qurulması ilə də bağlı elə həmin konvensiyanın soyqurum konvensiyasının icrası ilə bağlı beynəlxalq məhkəmənin 9-cu maddəsinə istinad edərək biz belə bir tribunalın qurulmasına müraciət edə bilərik. Ancaq burada bir sual ortaya da olur. Belə bir tribunalın qurulması üçün mütləq mənada təhlükəsizlik şurasının qərarı və qətnaməsi və həmin qətnamə də mütləq mənada konsensus şəklində qəbul olmalıdır. Bu halda mütləq böyük dövlətlərin siyasi maraqları bir nöqtəyə kəsişməlidir. Yani, siyasi konnektivliyə bağlı məsələdir. Mütləq mənada və indiyənə qədər də elə BMT-nin tələkəsi şurası Şurasının qətnamələrin icra olunmaması Azərbaycanla bağlı dünyanın bir çox yerlərdə ikili standartlarla yanaşma ilə dolu siyasətin aparılması bir daha ona dəlalet edir ki, bu kimi hallarda, bu kimi məsələlərdə mütləq mənada səbrlə, ehtiyatla və elə 44 günlük müharibə də onu göstərdi ki, davamlı, dayanıqlı siyasətin icrasında mütləq mənada hüquqi müstəvidə də qiymət almasına nail ola bilərik. Hörmətli həmkarım çox mühüm məsələlərə toxundu və hesab edirəm ki, burada bir məsələyə də biz gərək aydınlığı gətirək. Bir çox hallarda ortaya bir hüquqi sual çıxır. Nəyə görə biz beynalxalq cinayət məhkəməsinə, Qağada yerləşən beynalxalq cinayət məhkəməsinin mexanizminə müraciət etmirik? Beynəlxalq Cinayət Məhkəməsi Roma Diplomatik Konfransında 1998-ci ildə təsis edilmişdir və onun nizamnaməsi 1 iyul 2002-ci ildən qüvvəyə minmişdir. Bu məhkəmə orqanının yurisdiksiyasına soyqırım, insanlıq əleyhinə cinayətlər və müharibə cinayətləri daxildir. Ancaq çox təəssüf ki, bu cinayətlər, yəni Azərbaycan ərazisində törədilən cinayətlər Bu məhkəmə orqanının başına daxşına bilmir və məxsusi olaraq Xocalı soyqırımı. Çünki məhkəmənin yurisdiksiyası yalnız 1.7.2000-ci ildən sonra törədilən cinayətlərə şamil edilir. Naqvam eyni zamanda hələ ki beynəlxalq hüquq, e, siyasi konnyuktura bu istiqamətdə iş davam etdikcə Azərbaycanda yeni cinayət izləri aşkar olunur. Elə Xocalı soyqırımı ərafəsində e, Xocavənd rayonunun Edilli kəndində bir Əsiklə duşalğaşçıq qarlandı ki, birinci Qarabağ müharibəsi zamanı əsil götürülmüş hərbiçiləri, mülki şəxsləri, civrovları, hansısa ki dərhal qaytarılmalı idi. Onları orada işlədəbilər, işgənçələr veriblər. Sizin fikrinizə bax bu cür kütləvi məzarlıqların aşkarlanması Azərbaycan tərəfinə üçün hansı yeni imkanlar açır? Azərbaycan həqiqətlərin dünyaya çatdırılması və ən vacibi cinayətkarların cəzalandırılması baxımından. Baxın, Azərbaycan 44 günlük vətən müharibəsində zəfər qalsa da, ancaq yenə yəni humanizm nümayiş etdirir. Cənab prezident Sülh təklifi ilə çıxış etdi. Ancaq təsdiq olsun ki, qarşı tərəf hələ 1-ci Qarabağ savaşı zamanı əsir düşmüş və taleyi məlum olmayan 4000 vətəndaşımızla bağlı doğru düzgün bizə məlumatlar vermirlər. Ancaq buna baxmayaraq biz özümüz məhz həmin o kütləvi məzarlıqları artıq tapırıq. Bundan öncə Kəlvəcərlərdə də belə bir məzarlıq tapılmışdı. Yəni bəli, bəli. Yəni mən düşünürəm ki, zamanla biz artıq bu ə, məzarlıqları tapacağıq və dünyaya bir daha nümayiş etdirib və sübut edirik ki, həqiqətən də bu cinayətlər onlar tərəfindən törədilibdi. Və burada bizim qarşımıza qoyulan ə, ə anasas məsələlərdən biri ondan ibarət idi ki, biz sülh müqaviləsi imzalansa da münasibətlər yaxşılaşsa da biz bu həqiqətləri unutmayaq. Və biz düşünürük ki, Azərbaycanın etdiyi bu humanis addımlar qarşısında Ermənistan tərəfində də bir özlərində bir o olmayan məyisə tapıb, mən burada adını çəkmirəm bir xalqımızdan üzr istəyə biləcəklər ən azı Xocalı fəaliyyətini törətdiklərininə görə. O əli qana batmış o insanların cəzası onsuz da veriləcək. Heçmən açıq deyim, biz hüququ da bəlkə də gözləməyə ehtiyac qalmayacağıq. Hansısa formada onların cəzası veriləcəkdir. Çünki hüquqa galsa mən inanmıram ki, onlar ölüf gedəcək, biz onların cəzasını verə bilməyəcəyik. Necə ki 44 günlük Vətən müharibəsində biz ləyaqətli və ədalətli müharibə apardıq və o əsir cinayətkarlar başqa formada öz cəzalarını aldılar. Mən düşünürəm ki, bu soyqırımı törədən və o kütləvi məzarlıqların yaranmasına səbəb olan o cinayətkarların hər biri e, mütləq və mütləq Azərbaycan tərəfindən cəzalandırılacaqdı. Bəlkə də ermənlər özlərində bəlkə o cəsarəti taparlar, onlar da çıxıb üzr istəyərlər ki, çünki bu soyqırımı törədiblər və bir daha belə səfət etməməlidirlər. Ermənlər anlamalıdır ki, Azərbaycanla və ümumiyyətlə dünya ilə ə sü şəraitində normal münasibətədə yaşamaq istiləxslər, onların yolu Xocalı, Başlıbel, Tunel, Edilli və digər adını çəkmədiyimiz soyqırımların ətrafından keçəcək. Bu ə, dünyanın bəzi xalqları 2-ci Dünya müharibəsindən sonra xüsusilə bu yolu keşiblər və Ermənilər anlamalıdılar ki, onlar da bu yolu keçməydilər. Dilaxanım, açılan kütləvi məzarlıqlar, güman edirəm ki, sizin təmsil etdiyiniz diaspor komitəsi qarşısında da müəyyən yeni iş imkanları yaradır. Yəni bu məzarlıqları və burdan açılan həqiqətlərlən bütün məlumatları dünyaya çatdırmaq lazımdır və burada diasporanın rolu çox mühüm ola bilər. Necə hesab edirsiniz? Təbii ki, bayaq da vurğuladım kimi 27 nəfər jurnalistin elə səfər proqramında ilk olaraq məs Xocavəndin Edilik kəndində olan həmin kütləvi məzarlığa tanışlıq idi. Onların özləri də çox böyük e, Heycanla bunu izləyirdilər. Çünki bu kimi hadisələrlə tanış olmaq onlar Erməni vandalizminin əsl mahiyyətini, yəni simasını ortaya qoymaq deməkdir. Dövlət Komitəsində öz növbəsində, yəni bu kimi səfərləri təşkil etməklə əsas məqsədi bunun təkcə Azərbaycan daxilində deyil də dünyada, dünya çərçivəsində, yəni xarici ölkələrdə beynəlxalq birliyə məlumatlandırma kampaniyasına üstövhəsini verməkdir. Həmin jurnalistlər bu səfərləri zamanı artıq kampaniyaya başlayıblar. Onlar birgə şəkildə bir işçi qrup da yaradılıbdı. Burada gördüklərini, şahid olduqlarını yaşadı bu ölkələrdə geniş şəkildə ictimaiyyətə çatdırmaq üçün bir qrup şəklində çalışacaqlarını bildiriblər. Hətta yeni bir yol xəritəsi, belə deyim, strateji plan, fəaliyyət planı da hazırlanıbdır. Bu bir prosesdir və proses davamlı olaraq fəaliyyətlərini onlar davam etdirirlər. Azərbaycan diaspor təşkilatları da bu işdə onlara böyük dəstək yolurlar. İstər əməli şəkildə, istər müraciətlərin, yəni yazılı şəkildə hər zaman öz töhfələrini verirlər. İlham bilsiniz, bu məsələlərin dünyaya tanıtdırılması yalnız sizin qurumun və ya dairə rifaqlərin dövlətin deyil. Bizim hər birimizin, cəmiyyətin hər bir üzvünün, hər bir təşkilatın bir vicdan borcudur. Məsələn, iqtisadi televiziya Alçaq rəz altında məzar filmini hazırlayıb. Bu film Alçıqəzdə nümayiş olunmuşdu sonradan. İctimai televiziya başlı bel faciəsi ilə bağlı film hazırladı. Vedilliklə bağlı film hazırladı. Yəni biz də cəmiyyətin bir tərkib hissəsi olaraq istənilən formada əməkdaşlığa hazırlıq verəyik. Bu filmləri yayaq dünyada göstərək, soydaşlarımıza göstərək ki, bilsinlər. Və məhz bu baxımdan ə, mən verilişimizin sonuna yaxınlaşarkən bir yekun sual vermək istirdim. Sizin fikrinizcə Xocalı soyqırımı və eləcə də Azərbaycanlara qarşı törədilmiş cinayətlərin dünyada daha da yaxşı tanındırılması və lazımi qiymətinin verilməsi üçün hansı addımların atılmasına ehtiyac var? Mümkünsə çox qısa cavab verədiniz bu günün zamanı. Biz bu sahədə səylərimizi artırmalıyıq və mən hesab eləyirəm ki, bununla bağlı biz xarici dövlətlərin müvafiq qurumları ilə vətəndaş cəmiyyəti ilə Xarici dövlətlərin tanınmış hüquq mərkəzləri ilə, siyasi mərkəzləri ilə daha sıx əməkdaşlıq etməli. Buna nümunə olaraq sadəcə bir faktı qeyd edə bilərəm. Bir sıra dövlətlərin ərazisində soyqırım törətmiş, insanlıq əleyhinə cinayətlər törətmiş, müharibə cinayəti törətmiş şəxslər Avropanın bir çox ölkələrində onların məhkəmələri tərəfindən məhkəmə edilib. Və burada qeyri-hökumət təşkilatlarının çox böyük rolu olub. Məs bu məsələləri həmin təşkilatlar qaldırıb. Buna nümunə olaraq, məsələn, Yuqoslaviya ərazisində törədilmiş soyqırım, insanlıq əleyhinə cinayət, müharibə cinayətləri ilə bağlı Almaniya məhkəmələrində bir çox işlər olmuşdur. Bu bu qəbildən olan işlərdən də biri Suriya ərazisində müharibə cinayətləri ilə bağlı olmuşdur və Almaniya məhkəməsi bu şəxsləri məhkəmə etmişdir. Və mən eləyirəm ki, biz məhz bu istiqamətdə fəaliyyətimizi artırmalıyıq. Buyurun rəbi müəllim. Bəli, 27 sentyabr 2020 il tarixində ə, ölkə başçısı Ali Baş Komandan Ermənistanın təxribatlarına cavab olaraq Azərbaycan ordusuna hücum əmri verərək torpaqlarımızı işğaldan azad etdi. Torpaqlarımızı işğal azaldolunandan sonra hər bir vətəndaşin ayrı-ayrılıqda cəmiyyət olaraq da bütövlükdə bizim üzərimizə düşən missiya orduda hücum taktikasını dayandırıp Beynəlxalq müstəvidə ictimai diplomatiyada hücum taktikasını davam etdirməkdədir. Bunu bizdən ailə başqomandanımız istər diaspor təşkilatlarından, olaraq istər parlament üzvləri olaraq, istərsə də Azərbaycan cəmiyyətindən tələb etdiyi ən vacib məsələlərdən biridir və düşünürəm ki, cəmiyyət olaraq, bir azərbaycanlı olaraq, özünü azərbaycanlı hiss edən və ya oxtu azərbaycanlıya yaxın dost bilən hər bir kəs bax bu hücum taktikasına uyğun olaraq Azərbaycan reallıqlarını təbliğatın işini davam etdirməlidir. Leyl Xamsin kiliniz Əilkəncə qeyd etməliyəm ki, xarici media ilə çıxış və intensiv əlaqələr aktiv fazada daha da davam etdirməli, vətəndaş birliklərlə, ictimai birliklərlə əlaqələr daha da genişləndirilməli də, həmçinin Xatın Liditsa Oradsonqmu, Seredivin sakifacələrinə məlumatımız var. Bu sahədə həmin faciədən əziyyət çəkənlərlə birlikdə bir işçi qrupu yaradılsa və bir şəkildə yubdəmir yumruq şəklində birləşərək bu işi daha geniş şəkildə dünya ictimaiyyətinin diqqətinə çatdıra bilərir. Virtual platformada düşünürəm böyük işlər görülməlidir. Xocalı soyqırımı ilə bağlı daha təsirli filmlər hazırlanmalıdır. Video rolliklər olmalıdı, live storylər. Biz bu yaxınlarda Instagram sosial şəbəkə hesabından bunu paylaşdığını və böyük bir necə deyirlər, təsir təsirli şəkildə insanlar tərəfindən qəbul olunduğunu şahid olduq. Geniş bir auditoriya bunu izləyirdi və bu sahədə düşünürəm ki, iş davam etsə, istəndən halda Azərbaycan diasporası həmçinin digər qurumlar tərəfindən, yəni əməli şəkildə bir qrup şəklində bu iş görülsə istəndən effekt vermək olar. Naqib bəy, son olaraq sizin Qarşıdan 31 mart gəlir Dünya Azərbaycanlıları soyqırımı günü və bu onu deməyə imkan verir ki, yalnız xoca dəyil. Çoxlu bizim millətin xalqının başına soyqırımlar və fəcialar gətirilibdi. Və biz ilk növbədə gənc tarixçilərin, gənc tədqiqatçıların yetişməsi, formalaşması üçün çalışmalıyıq ki, onlar məs soyqırım tariximizi və beynəlxalq hüquq müstəfəsinə təbliğat etməyin yollarını öyrənəsinlər və onlar həqiqətən də deyəcəyi fikirlər dünya ictimaiyyəti tərəfindən qəbul olsun. Eyni zamanda həmin gənclər e, digər millətlərdən olan dostlarını və həmkarlarını bu prosesə cəlb etməlidirlər, çünki biz deyəndə E 50% bizə inanırlar, ancaq başqa millətlərdən, başqa ölkənin vətəndaşları bu haqqda danışanda daha inandırıcı olur. Mən düşünürəm ki, bu sahədə bütün təşkilatlar həmrəylik nümayiş etdirməli və biz çalışmalıyıq ki, bizim başımıza gətirilən bütün soyqırımların təbliqatını yüksək səviyyədə həyata keçiridək və gələcək nəsillər bu tariximizi unutmasınlar. Hörmətli qonaqlar, sudimizə gəldiyiniz üçün təşəkkür edirəm. Bilirsiniz, dünyada ilahi ədalət deyilən bir şey var. Məsələn, ə, Azərbaycan torpaqları işğal olunandan, dərdə torpaqlarımız işğal altında olan zaman artıq bəziləri ümidlərini itirməyə başlamışdı. Bəziləri üçün biz Qarabağa mütləq qaydadacağıq sözü inanan inam azallıqdı amma ilahi ədalət qalib gəldi biz öz torpaqlarımızı azad etdi biz tarixə ədaləti bərpə etdik və hal-hazırda da bu istiqamətdə işləyirik biz Xocalı cinayətinin törətməkdə günahlandırılan 2 nəfəri məhkəmə qarşısına çıxartdıq onların günahları sübut edildi və onlar hal-hazırda cəzasını çəkirlər və mən əminəm ki ilahi ədalətin nəticəsində Azərbaycanın səyləri nəticəsində Xocalı soyqırımını və digər bu kimi Azərbaycanlılara qarşı cinayətlər törətmiş şəxslərin cəzalandırılması mütləq baş verəcək bizə vaxtınıza görə minnətdaram hörmətli tamaşaçılar keçən Hoşçakalın. Thank <türüpunchioso>